Beynəlxalq Münasibətlərin Araşdırılması Mərkəzi Quba şəhərindəki Heydər Əliyev mərkəzində konfrans keçirib. Konfransı giriş sözü ilə açan Azərbaycan Respublikasının Prezidenti yanında QHT-lərlə Dövlət Dəstəyi Şurasının üzvü politoloq Rufis Qonaqov iştirakçılara məlumat verib. Tədbirdə çıxış edən Quba rayon icra hakimiyyətinin başçısının müavini Rəşxəndə Bayramova qeyd edib ki, Azərbaycanda aparılan iqtisadi və siyasi islahatlar əhalinin durumunun yüksəlməsinə xidmət edir. Natiq qeyd edib ki, açıq hökumətin təşviqi ilə bağlı milli fəaliyyət planının təsdiqlənməsi, elektron hökumət portalının asan xidmətin yaradılması, gömrük sistemində bir pəncərə prinsipinin tətbiq olunması aparılan islahatların tərkib hissəsidir. Qəşrəş kənd orta məktəbinin direktoru, Quba rayon Qadınlar Şurasının üzvü Mehbarə Rüstəmova Quba təhsilinin bugünkü durumundan və rayon qadınlarının ictimai-siyasi proseslərdəki rolu barədə ətraflı çıxış edib. Qeyd edək ki, rayonda təhsilin inkişafı üçün gərəkən addımlar atılıb. Xüsusilə də qadınların təhsil almasına diqqət göstərilir. Konfrans müzakirələrlə davam etdirilib. Rufiz Qonaqov, Prezident yanında Qeyri-Hökumət Təşkilatlarına Dövlət Dəstəyi Şurasının üzvü Beynəlxalq Münasibətlərin Araşdırılması Mərkəzinin rəhbəri. Bugünkü tədbirimiz yeni hədəflərə doğru geniş miqyaslı islahatların aparılması və Quba rayon ictimaiyyətinin bu islahatlara münasibəti, eyni zamanda ölkəmizdə həyata keçirilən çox şaxəli həm iqtisadi islahatlar, həm siyasi islahatlar, həm hüquqi islahatlar, həm konstitusiya islahatlarına münasibət bildirilməsidir və bundan öncə də biz Azərbaycan Respublikasının Prezidenti yanında Qeyri-Hökumət Təşkilatlarına Dövlət Dəstəyi Şurası və eyni zamanda Beynəlxalq Münasibətlərin Araşdırılması Mərkəzi olaraq Bakı şəhərində və Gəncədə böyük konfranslar keçirdik. Bugün üçüncü konfransımız Quba rayonunda keçirilir. Quba regional mərkəzdir və bu mərkəzdə çoxlu sayda həm qeyri-hökumət təşkilatları demək ki, fəaliyyət göstərir. Eyni zamanda bütün kütləvi informasiya vasitələrinin nümayəndələri və ofisləri burada fəaliyyət göstərir. Eyni zamanda ictimaiyyətin nümayəndələri bugünkü bizim konfransda iştirak edir. Və biz beləliklə ölkəmizdə keçirilən bütün islahatlara qeyri-hökumət təşkilatlarının münasibətli, kütləvi informasiya vasitələrinin münasibəti və eyni zamanda rayon ictimaiyyətinin münasibətini, rayon rəhbərliyi münasibətini əlbəttə ki, öyrənəcəyik. Və bilirsiniz ki, bugün cənab Prezident İlham Əliyev tərəfindən ölkəmizdə bir çox sahələrdə islahatlar həyata keçirilir və cənab Prezident İlham Əliyevin bu istiqamətdə çoxlu demək vacib fərmanları olub. Bu fərmanlar bu ildə iqtisadi islahatlarla bağlı olub, bundan öncə də olub və əlbəttə ki, bundan yanaşı eyni zamanda cənab Prezident İlham Əliyevin imzaladığı fərmanların içərisində vətəndaş cəmiyyətinin inkişafı ilə bağlı çoxsaylı fərmanlar var.